Futbol üzrə 1-ci divizyonda 2019-2020-ci illər mövsümünə start verilib. Gəncənin Kəpəz klubu ilk oyununu doğma azarkeşləri önündə keçirib. Qərb təmsilçisi şəhər stadionunda ötən ilin çempionu MOİK-i qəbul edib. Oyundan öncə hər iki komandanın kapitanlarının iştirakı ilə açılış mərasimlərinə uyğun olaraq Azərbaycan bayrağı havaya qaldırılıb. Daha sonra Gəncədə fəaliyyət göstərən Qarabağ qazilərindən ibarət amputat futbol komandasının üzvləri meydançaya çıxıb. Onlar yeni mövsümün başlaması münasibəti ilə hər iki komandanın oyunçuları ilə görüşərək uğurlar arzulayıblar. Qazilər həmçinin Kəpəzin kapitanı Əli Səmədova komandanın formasını hədiyə ediblər. Qarşılaşmaya gəlincə qonaqlar oyuna erkən qolla başlayıblar. 5-ci dəqiqədə cərmə meydançasında yaranan qarşılıqlıqdan hərbçilərin niyyətində Cəmal Cəmalov maksimum yararlanaraq komandasını hesabda önə keçirib. Bakılıların üstünlüyü çox çəkməyib. Qısa zamanda toparlanan meydan sahibləri 15-ci dəqiqədə bərabərliyi təmin edib. Küstdən havalandırılan topu 2-ci mərtəbədə hamını qabaqlayan Noruz Məmmədov tora salıb. Fasiliyə dəh rəqib qapısına yürənən gəncəllər epizodlardan birində önə keçməyə yaxın olsa da Elcan Rəhimovun baş zərbəsi qapı tirinə tuşşəlib. İkinci yarıda da fəal olan Yaşar Vahabzadənin yetirmələrindən bu dəfə Elvin Nəsibovun fərqlənməsinə dirək mani olub. 69-cu dəqiqədə yenə qonaqlar hesabı xeyrinə dəyişib. Tural Qürbətov dəqiq zərbə ilə qapını dəqiq nişan alıb. Geridə olmasına baxmayaraq ruhdan düşməyən dağlılar 3 dəqiqə sonra Saskvonu bərpa ediblər. Novruz Məmmədov dubl edərək oyunun qəhrəmanına çevrilib. Bu qol həm də görüşdə sonuncu olub. Kəpəz 2, MOİK 2. Bugün stadionda olan azarkeşlərə öz təşəkkürümü bilirəm ki, oyunun axırına kimi komandanı dəstəklədilər. Yəni, futbolçulardan razı qaldım. Yəni, bugünkü gündə onların hazırlıq səviyyəsinə görə pis göstərici deyildi. Yəni, amma oyuna gəlincə heç-heçə, yəni burada hər bir sıfır ucuzurdu, bərabərləşdirdi, 2-1 ucuzurdu. Yəni, futbolçular xarakteri göstərdilər. Yəni ki, qol epizodlarımız oldu 100% yəni, istifadə eləmək. Hələ vaxt var, yəni işləmək lazımdır. Çətin oldu, yəni düzdür, əlimizdən gələn edirdik ki, bugün ən yaxşı oyunu oynayaq. Mənim qol vurmağıma qalmışsa, yəni bu komandanın əziyyətidir. Yəni komanda əlinə düşən imkanları yararlanmasaydı, bəlkə də belə olmayacaqdı. İndi şükür, mən də 2 qol vurdum, gələn o başqası vura bilər. Əsas komandanın oynamağıdır, əsas komandanın vuruşmağıydı. İlk oyun olduğuna görə çatışmamazlıqlar var. İnşallah bunlar da gələn oyuna kimi Yaşar mənim köməyi ilə düzəldib, qaydasını qoyacaq. Növbəti tur Kəpəz Bakıya səfər edəcək. Sarı göylər avqustun 28-də keçilə 2-nin qonağı olacaq. Orxan Cəfərzadə, Ramil İmranoğlu, Gəncə.